Bizim kifayət qədər intensiv Vaşinqtonda bir neçə günlük, 4 daha doğrusu desək 4 gün bu istiqamətdə müzakirələr oldu və müzakirələr sülh müqaviləsi ətrafında idi. Biz tam razılaşmadan təbii ki deyə bilmərik. Orada tərəflər arasında hələ də kifayət qədər fərqlər var mövqelərdə. Ancaq bəlli bir maddələrin razılaşması baş verdi və belə deyərsə bir addımda biz irəli getdik. Ancaq biz bu prosesə realist yanaşmalıyıq. Yəni burada gözlənti yəni ki ondan ibarət olmamalıdır. Yəni bir görüş nəticəsində görüşü bütün məsələlərin hamısından razılaşdırılması yaxşı olardı. Təbii ki biz bunu arzulayardıq. Ancaq hələ ki biz orada deyilik. Ancaq Azərbaycan prosesin sadiqliyini hər zaman olduğu kimi nümayiş etdirir.